Hər vaxtınız xeyir olsun mənim əzizlərim. Darıxmışdım sizlər üçün. Neçə vaxtı canlı açmırıq. Mən söz vermişdim ki, bu günləri proqramsız çıxacağıq. Ona görə ki, Vəfa xanımın əl işləri görünsün. Üzümü bu yaxınlarda egzoson eləmişdi. İstədim ki, bax, rahat-rahat görəsiz. Üzümdə demək olar ki, makyaj çox azdır. Gözlərimin üstündə biraz var, amma üzümə çox sevmirəm. Krem sürtməyi, rümiyananı çox sürtməyi. Bax belə, bu günləri bizim çox gözəl bir həkimimizi sizdən tanış eləyəcəm. Çox gözəl Günel xanım, stomatoloqdur. Çox gözəl vinillər edir. Çox gözəl vinillər edir. Bilirsiniz ki, mən əmin olmadığım həkim haqqında danışmıram. Və mənə çox müraciət eləyirdilər ki, yaxşı bir diş həkimi istəyirik. Və mən də neçə vaxtı bunu Azərbaycanda axtarırdım. Əslində, yaxşıları var. Amma istədim ki, ən yaxşısını tapım. Və Günel xanımın əməliyyatlarında iştirak elədim. Və bir neçə məşhurların demək olar ki, vinillərini də Günel xanım edibdir, amma onlar istədilər ki, məxfi qalsın. Əslində, əgər bir simaya, bir ağza gözəllik verirsə, onu heç də utanmaq lazım deyil, demək olar. Canlarım mən burada yazırsınız, şəlaləm də yanımdadır. Bəzi şeylər qeyd eləyəcəyik, sonra sizdən danışacaq. Baxın belə, bu günləri mənim üçün bəzi məqamlar var ki, onlar çox qaranlıqdır. Onları istəyirəm Günel xanımla müzakirə eləyək, açaq. Hamiləlik dövründə dişlər niyə çürüyür, hansı dərmanlar ziyanlıdır, vinillər ümumiyyətlə insana nə dərəcədə ziyanlı, nə dərəcədə xeyirdir. Çox insanlar qorxur ki, dişim zədələnir, vinil istəmir və onların dözümü, vaxtı. Bunların hamısını istəyirəm ki, bizim xanım qızımızla, həkimimizlə danışaq. Şəlalə, gəl canlıya girək. Deyin görüm, üzüm xoşunuza gəlirmi? Vəfa xanımın işi necə olub? Əslində, üzümə biraz ləkə düşmüşdü, onu da aparıb. Hələ ki, dəvət gəlməyib. Hələ ki, dəvət gəlməyib xanımımızdan, həkim qızımızdan. Totum buradadır. Nə oldu? Gəlmədi hələ qızımız. Bir dəqiqə, bir dəqiqə. Xeyr, gəlmədi. Yox, gəlməyib hələ. Gözləyirik həkimimizi. Burada kiməsə dəstək istəyirlər, Şəlalə. Rəsmiyyə ruhu, sənə xəstəsidir. Aha. Rəsmiyyə üçün. Canlı açaqda onun üçün bir gün. Canlı açarıq, bir də bax gör, biz də nə eləyə bilərikisə eləyək. Can, tolik. Belədir də, həkimlər belə canlıya girsin, filan fəsman bu cür heylərdən uzaq olurlar. Elə mən də çox mahir bilmirəm, şəlali olmasa bilmirəm, neyini yerəm. Aykamız buradadır. Bilirsiniz ki, Aytəkin də mədə əməliyyatı elədi və 60 kilo çəki atıbdır, 60 kilo. Bu yaxınlarda Aytəkinlə bir canlı yayım eləyəcəm. Əslində, qorxurlar ki, mədə əməliyyatı çox ziyandır. Amma ziyan deyil. Artıq mən bir neçə yaxınlarım var ki, mədə əməliyyatı eləyiblər və çox da gözəl effekti olur. Qorxurlar ki, qanaxma olur, nə bilim, ay mədə əməliyyatından sonra
ölüm baş verir, filan olur, fesman olur. Gerek onda da nəfsinə hakim ola biləsən. Mədə əməliyyatından çox təbii kebab yiyəndə o hallar baş verəcəkdir. Ertekin tam bizim nəzarətimiz altında oldu deyin. O hallar baş vermədi. Ama çok gelmişti diyesen. Bəli, geldi. Ne oldu? Yeni gitti. Bu da. Yox, dəvət göndərmədi Ruxan canlı yayıma qoşulun. Mesaj bölməsinə yazıb, sual bölməsinə yazıb. Bir baş sual yazma. Mesaj bölməsinə yazmayın əzizim. Sual bölməsi. Dəvət, dəvət göndərin. Dəvət. Yazıb buradayım. Baxın, Haradadır? biri var mən sizə sual yaza bilərəm buradan. Aha. Biri də var ki, buradan basıb sizin canınıza dəvət göndərin. Baxın, istək Ha, göndərin. istək göndərməlisiniz. Bir dəqiqə gəlib nəsə baxın. Gözəl həkim. Xeyr, Yox, gəlməyib göndərin. hələ. Yazıb buradayım, amma mesaj bölməsinə Bir şəlalə də sizə göndərərdik gərək. Bəli, Aytəkimiz 60 kilo çəki atıb. 60 kilo çəki atıb. Əslində, bilirsiniz də, mən harda yaxşı həkimlər var, onları tanıdıram və bu yaxından da bir həkimimiz var. Sürpriz olacaqdı. Onunla istəyirəm işləmək. Çünki gözəl həkimlərimiz var. Əgər belə deyim, bir kosmetoloq varsa, digər kosmetoloqu tanıtmamaq düzgün deyil. Bir qadın həkimi varsa, digər qadın həkimini tanıtmamaq o da düzgün deyil. Əgər bacarıqlıdırsa da, əl qabiliyyəti gözəldirsə, təbii ki, hər birini tanıtmaq lazımdır ki, insanlar bəhrələnsin. Və mən də düşünürəm ki, belə eləmək lazımdır. Bütün gözəl həkimləri tanıtmaq lazımdır. Bir həkimin üzərində dayanmaq olmaz. Gözəl nə varsa tanıtmaq lazımdır. Türkan'a de biz onu kabul edebilmiyoruz çünkü hekimimiz bize istek göndermir. Biz belki ona istek göndererek. Ne yazıp da öyle Ruham Akdir Tunzali Aliyeva mədə əməliyyatı aparıb xərc. Hayır canım, öyle bir şey yoktu canım benim. Baxın, o tam yalan bir söhbətdir. Mənim çox yaxınlarım, bəli, mədə əməliyyatı. Xərçəng xəstəliyini heç kim tutmuyor. Əgər təbii ki, onda artıq o xəstəlik varsa, o fəsadlar baş veribsə, əməliyyatı eləmək düzgün deyil. Hoş gördü yazım. Hoş gördük. Gözəl həkimimiz, necəsin? Sağ olun, siz necəsiniz Ruhi Görürsüz həkimimiz özü necə gözəldir. Bax, siması qədər də əl işləri çox gözəldir. Teşekkür Möhtəşəm ederim. bir əl işi var. Əslində mən də yoldan çıxardır ki, dişlərimdə biraz dəyişiklik eləmək istəyirəm. Deyir ki, səni daha gözəlləşdirəm. Mən də deyirəm, yox, yox, lazım deyil. Elə bu gözəllik mənə bəsdir. Əminlikle. Canım benim. Teşekkür ederim. İnşallah, inşallah, mütləq ve mütləq gələcəm. Mən sizin əməliyyatlarda iştirak eləyəndən sonra siz bildiniz ki biz artıq bir ildir ki bir yerdəyik. Demək olar ki bir ildir də yaydan sonra mən Bodrum'a getdim. Yəni yalan danışmayacağım. İlk olaraq özüm yayda getdim. Bir iki dişimdə problemlər var idi. Onu həll elədik. Hətta çəkilişlərimdə də var. Və sonra təbii ki, yenə də bir problem oldu. Getdim, bir yaxınım vardı, onu apardım. Dişlərində yəni dəyişiklik lazım idi, vinil əməliyyatı və onu həyata keçirdik. Və bu əməliyyatları görə-görə mən sizə valeh oldum. Dedim ki, tam olaraq həm özümə etibar eləyə bilərəm, həm də ki, məni sevənləri. Çünki bilirsiniz ki, stomatoloq deyəndə ilk öncə insanın ağlına nə gəlir? Təmizlik gəlir, hansısa bir xəstəlik gəlir. Çünki həqiqətən də ağız vasitəsilə keçən yoluxucu belə xəstəliklər var və biz də onlardan çox çəkinirik.
Hətta mənim ətrafımda olan insanlara da gedib hepatitisi və sair kimi xəstəliklər. Mən bilirəm ki, bu ağız üsulundan keçibdir. Bunu siz özünüz də bilirsiniz. Bəli. Və sizdə o təmizliyi gördüm, ilk ona valeh oldum ki, yəni həqiqətən klinika özü təmiz. Çox təmizdir, çox sterildir. Çox bəyəndiyim instrumentlər çox sterildir. Hər şey yanında açılır, bir dəfəlikdir, yəni adına razıdır. Mən onları çox bəyəndim və düşündüm ki, sizi mütləq və mütləq xalqıma tanıtmaq lazımdır ki, bilsinlər ki, sizin kimi həkim var. Düzdür, adları çıxan vinil həkimlər çoxdur, amma inanın ki, bir qəpiklik deyil. Və mən o dişləri sonradan görmüşəm, hansı problemlər var, hətta sizin yanınıza gələnlər də olmuşdu. Və mən istəyirəm bir sual verəm ki, bax deyirlər ki, vinil düzəldəndə zərərlidir. Yəni bu nəyə xeyirdir, nəyə zərərlidir? Mən istəyirəm bu haqda biraz danışaq. Axşamınız xeyir olsun bir daha hamıya deyirəm. Çox yaxşı sualdır. Tez-tez rastlaşırıq bu sualla. Vinir düzəlməmişdən öncə əlbəttə ki, pasiyent deyir ki, mənə vinir elə belə olmur. Yəni həkim mütləq Smile Design protokolumuz var bizim. Mütləq pasient ondan keçməlidir. Hətta pasient bəzən deyir ki, mən gəlim, gələn kimi başlayaq. Elə bir şey olmur. Yəni əgər əslində düzgün deyil yani. Olur olmalı deyil. Ona görə biz pasientdən anamnez topluyuruq. Ona vinir etmək olar mı? Diş emalına baxırıq. Bütün sual çox suallarımız orada belə deyək, protokolumuz var. Ona uyğun foto şəkilləri alırıq və pasiyentə deyirik ki, məsələn, sənə filan filan vinirlər də müxtəlifdir. Bu vinirləri sənə etmək olur. Bəzi pasiyentlərdə bir üsulla, bəzi pasiyentlərdə başqa üsulla vinir protokolu seçirik və onu edirik. Və beləliklə heç bir ziyanı əgər həkim, yəni professional bir həkim seçirsə o protokolu, orada ziyan ola bilməz. Hətta əksinə Ruhi xanım, onu deyim ki, çox xeyirdir. Bəzi hallarda dişlərdə həssaslıq olur, dişləri daha necə deyim, nadyojnu belə güvəndə olması üçün, Etibarlı. etibarlı olması üçün bəli, yemək zamanı, danışıq zamanı, gülüş zamanı və s. Daha da güvəndə olur dişlər vinirdə. Yenə də doğru protokol seçsə həkim, yəni vinirlər asla ziyan deyil. Mən çox xanımlarda görmüşəm, bəylərdə də. Vinirlər qoyulur, çox kobud olur, nə bilim. Ay Allah, sənə qurban olum. Hətta aparıcılarımızda belə var. Dəhşətdir də. Ağızlarını açanda insan baxmaq istəmir. Bəli. Yəni bu nə dərəcədə düzgün? Yəni o dişləri necə seçmək lazımdır? Dodağa uyğun mu, damağa uyğun mu? Yəni o necə oturmalıdır ki, o dərəcədə kobud olmasın? Yəni bilirsən ki, bu sənin dişin deyil də, çox kobuddur, çox qabarıqdır, çox ağdır. Yəni həqiqətən də ən çox da bu aparıcılardadır, nə bilim, sənət adamlarındadır. Belə ağızlarını açanda bilirsən ki, bu qondarma bir şeydir də, nə bilim, belə ağız gözəl görünmür, sima gözəl görünmür. İnsan baxmaq istəmir də, məni bağışlasınlar, ola bilər kimsə xətrinə dəyərəm, amma heç də xətirlərinə dəymirəm. Düz deyirəm də. Yəni bunu necə eləsinlər də, hara müraciət eləsinlər, kimə müraciət eləsinlər, bilmirəm ki, elə bil ondan sonra çənənin forması da dəyişir, üzün sima dəyişir. Çox Bax, doğru. bunlar niyə belə olur, doktor? Bəli, çox doğru buyurursunuz. Hətta pasientlərin insanların çoxusu vinir dedikdə ağıllarında yani vinir çok büyük gabaritli, kobud, dodaq Bəli. tam bir şeydir. Əslində bir məlumat verim ki, sübut olunub ki, xarici universitetlərin stomatoloqları hətta uzun illər apardığı tədqiqatlarda sonra sübut olunub ki, biz məsələn mən özüm stomatoloq olmamışdan öncə elə bilirdim ki, qadının birinci gözəlliyi onun gözləridir. Sonra silmaya boşlar. Aha, buyurun. Ha, birinci gözəlliyi gözləridir. Amma bilirsiniz 38% halda, 38% halda ilk olaraq baxanda insana onun insanın gözüne gülüş yani dişler görsen ikinci yerde dişli 33% sonra kulak vesaire yani ilk olarak dişlerdi ona göre de dişlerin ele siz düz buyurursunuz ele çok kobud ele vaziyette olduğu halda insan danışan kimi ilk olarak göze o vaziyette olan dişler göze çarpır. Ona göre de bu çok önemlidir. Yani
Yine de qeyd edirəm. Biz pasientin foto şəkillərini alırıq. Belə lordu ilə danışacağım ki, biraz insanlarımız daha yaxşı fikrimi çatdıra bilim. Biz hər bir profildə fast anfas o insanı belə deyək, hər bir individumu kompüterə belə deyək salırıq. Spesial dizayn var. Nəsə problem var? Yox, burada biri yazıb dişlə bağlı. Salam doktor, mənim dişlərimdə iltihab. Nə? Mələ gəlib. Bunun səbəbi. Daha sonra bu sualdan sonra cevablandırarım. Ve beləliklə kısaca deyim ki, her insanın Allah size orada dişlə bağlı dedik. Aha, buyurun. her insanın özüne göre özüne uygun dişleri, burnuna, ağzına, göz arası mesafe, hatta kulaktan bile, yani biz ölçülük ağız parametrelerine uygun ve fikir verirseniz ben pasientlerime, yani pasientlerim de bilir, birinin viniri o birisine okşamaz, yani birinin gülüşü eyni değil. Herenin biri Çok güzeldi. Bir meşhur var, gençti. Demeyeceğim, icazə vermirlər de. Mən ilk defa biləndə ki, onun vinirlərini siz eləmişsiniz. Mən şok oldum. Çünkü o kızın evvel ağzı bərbat gündəydi. Mən onu canlı görmüşdüm. Bizim bir iş proyektimiz vardı. Çağırmışdı, ondan söhbət edirdik. Ve sonra görəndə mən dəhşətə geldim. Yani bunu həqiqətən bizdə mi eləyiblər? Çok güzel. Gülüş, dudağının forması o kadar güzel değişip ki. Böyle deyim ki bu bak bu taraflarda böyle bir ki çekilme var da bilmiyorum o nece koymuşsa. Doğru, Burası batalıydı kızım. Bu hisseler böyle dolgun vaziyette. yine de doğru parametreler seçende, hatta bu büküşler bile açılır ve daha Açılır. belli, hatta yaşlı insanlar bir 10 yaş cavanlaşır, yani o yine de. Dodağa da təsir eləyir də. Elə insanlar var, mən görmüşəm, dodaq açır. O gün bir əməliyyatınız var idi. O bərbat bir əməliyyat. Gözəl bir dişlər elədiniz. Ha, mütləqa. İnanın, həm çəkiliş möhtəşəm olub orada. Həkim, mən səmimi deyim. Həm də əl işiniz o qədər gözəldi. İnan, hamımız ləzzət alırdıq da. Çox möhtəşəm idi. Yəni, o cür gözəl, belə deyim, dişler, dodağın o qırışları açılmağı. Öyle bir sanki orada dodağa dolgu elədiniz. Yani o kadar güzel elədiniz ki. Valla düşünürüm ki tezlikten yanınıza geleceğim. Çok sağ olun. Orada bir sual vermişler. Dişlerle bağlı iltihap. İltihap. Dişlerle ya damaklarla. Bunlar farklı diagnozlardı. Diş yapmıştı. Diş yapmıştı. Diş yazmıştı. Dişlerin iltihabı, yani o ancak rentgenoloji muayene ettikten sonra o diagnozu koyma olar. Yani çok növ iltihaplar var. Yine de hansınla farklı olarak farklı müalicələr aparırıq. Mesela diş əti iltihabı var. Dişin içinde pulpa toxuması var. Onun iltihabı var. Bunun hamısını, yani bunu belə diagnoz koymak mümkün değil ve düzgün değil. Ama hamısını müalicə. Hamile hanımlara vinil etmək olar mı? Vinil. Yani etmək olar mı? Hamile hanımlar bir ay, Hanımlar. yani hamile hanımlar bir ay yarımına kimi ve doğuşa 2 ay kalmış stomatologa müraciət etmeyi düzgün değil. Düzdür, Evet. bazı halları olur ki keskin ağrılar olur. Biz belə qiymətləndiririk. Ginekoloq və stomatoloqlar. Məsələn, ginekoloqlar da buyurur ki, o ağrıya Sen övlad, belə deyək, uşaq bətin daxili dözüncə ikisindən birini seçirik də. Yəni daha yaxşı olar ki, ağrı kəsici edib. Çünki ağrını daha çox, çox güclü ağrı. bundan sonra resmiyeni koşacağım canlıya. Aha, buyurun. Bətin daxili övlada, belə deyək, daha çox ağrı, daha stres təsir eləyir, daha böyük travma ala bilər. Yenə də döl. Ona görə də əgər güclü, çox güclü, neçə gün davam edən ağrılar, şişkinliklər olursa, ay yarımına kimi də ala bilirik. Az doza, belə deyək, ağrı keydicilərlə, adrenalini var, adrenalinsiz var. Onlar biz hamısını mütləq nəzərə alırıq. Amma belə də mənim pasientlərim var. Məsələn, hamiləlik dövründə 3 ay, 4 ayında, 5 ayında müalicə eləmişəm. Artıq uşağın 10 yaşı belə var. Hətta elə o uşaq artıq mənim yanıma gəlir. Anası olanda qarnında müalicə eləmişəm. Yoxdur, uşaq demiş. Yani uşaqları da qəbul edirsiniz mi? Mən Məhəmməd dənə səni gətirmək istəyirəm yanınıza. Yox.
Uşaqlara artıq açıq vaxt olmur, çox olur işimiz. Amma uzun uzun illər. Əslində həkimləri var Pərvin xanım. Çox gözəl bir xanım. Dillərdir Pərvin xanımı yanına aparıram Məhəmməddən Həsəni. Sadəcə olaraq vaxtımız olmur. Siz bizə çox yaxınsınız. Məhəmməd de 2 gündür deyir ki, mama mənim deyəsən dişimə karis düşübdü. O qədər Bir həssaslar. Biz 6 aydan bir müayinədən keçirik. tərəfə Yani bak. onların da vaxtı olmur. Dərslər, hazırlıqlar falan fəsman. Düşündüm ki, eve çok yakındı. Belki məktəbdən gələndə bir yanınıza deyebilirdik. Gəlin. Teşekkür ederim. Bir de ağıl dişleriyle bağlı sizden danışıq eləmək istedim. Bu ağıl dişlerini çok insanlar saxlayır. Mən məsəl üçün onları çıxartdırmışam. Yani onları çıxartmaq daha mı düzgündür, saxlamaq daha mı düzgündür? Mən bilən ağıl dişlerini saxlayanda dişler sıxılır, problem yaradır. Yani mən elə işitmişəm, mən stomatolog deyiləm, düz bilmirəm. Ama mən o ağıl dişlerimi çıxardandan sonra sanki rahatlaşdım. Daha da ağıl, daha da ağıllı oldum. Dediniz daha da ağıllı oldum, ondan başlayayım. El arasında çok yayılmış bir ağıl dişi, ağıl dişi, ağıl dişin çıxır ağıllanırsan diye. Ama ben bir belə deyə, biraz vinçani mifu vereyim. Ağıl dişi ona göre adlandırılır ki, insanın məhz ağıllı yaşında çıxır, ağıllı dövründə. Yani çok zaman 18 yaşından 60 mi ağıl dişi Öyle insanlar olabilir. var, hiç 60 yaşında da ağıllanmıyor. Onu da nezere Ama alak. yanaşmalar. Mesela Amerikan stomatologiya məktəbinə göre uşaqlar artık 7 yaş olanda onların çene sümüğünden hatta ameliyat yolu ağır dişlerini xaric edirlər. Ekstraksiya edirlər. Bəzi pasientlerde əksinə olmaz eləmək. Çünkü yerleşmesi çenede yani yaxşı olar ki ağızda qalsın ve çeynəmədə iştirak etdiyi üçün. Məsələn, sizin halda ağız dişi çeynəmədə iştirak etmir ve sıxılma verdiği üçün, yani ortodontik problemler birinci, ikinci, üçüncü falan belə yarattığı üçün. Ona göre bəli, belə hallarda biz de tövsiyə edirik ki ağız dişini xaric edək. Yani haklısınız, bir hallarda var ama başka istisna hallarda var Bir elbette. de bir sual vermek istedim. Herkes vinir deyende çok korkur. Deyir ki, ay çok pahalıdır, dehşetli. Yani bunların növleri bence olmalıdır da. Çünkü biz sizin yanınıza gelende, hansı ki o axırıncı əməliyyatda, o insan dedi ki, mən en üstünü istəyirəm. Ama siz onlara demiştiniz falan. Bəli. Fərqlidir bəli vinirlər. Ne? Qiymətə var, hansısa ustanın düzəltməyi var, falan var, texnolog. Neyse, böyle söhbətler olurdu. Yani ona göre dedim ki, fərqli qiymətler var. Yani insanlar qorxmasın. Bəli, hətta kompozit vinirlər də var. Kimin ki belə deyək, məsələn, hardasa dişlərində rəng dəyişməsi var. Bugün məsələn, məhz bugün mən elə bir yenə belə bir prosedur apardım. Pasient dedi ki, vinir eləmək imkanım yoxdur. Mən ona əl işiyle, lol ilə şey, yani kompozit vinir etdim. Yani bəli, spesial belə materiallar var, restorasyon materialı. Onlarla biz bir seansa belə bəzi Bir göz yazdım, çok xahiş edirəm doktora yönlendirelim. Ne yazmıştı? Yönlendirin məni yazmıştı diyesin. Bundan sonra canlı yayımı saxlayacağıq və həkimin əlaqə nömrələri və səhifəsi bizdə olacaq. Sizinlə bir dəfə paylaşım, birinci dəfə eləmişəm. Əlaqə nömrələri də qoyarıq inşallah və əminliklə sizə deyirəm ki, bizim həkimimiz möhtəşəm bir həkimdir. Allah heç kimin üstünə qar eləməsin. Hələ bir həkimimiz var idi ki, yəni onu çıxmaq şərtiylə ondan işləmədim. Heç bir həkim deyə bilməz, heç bir insan deyə bilməz ki, Ruhinin dediyi həkimdə hansısa bir belə deyək, saxtakarlıq var, yəni yaxşı həkim deyil. El qüsurları çoxdur, mümkün deyil. Şükürlər olsun ki, yəni mən özüm gedirəm, baxıram, əməliyyatlarda iştirak edirəm və sonralar sizə deyirəm. Yəni mən onu özümə ayıb bilərəm ki, tanımadığım, bilmədiyim, etibar etmədiyim həkimləri sizlərə məsləhət edirəm. Həm də diş və üz elədi ki, məsəl üçün simadır da. Yəni bu diş o qədər mükəmməl. Həm də bu bizdə bir də olmur ki. Yəni
Bunu hə zədələdiyini Tamam. çıxartdım. Bu diş əmələ gələn deyil. Yəni bu Allahdan bizə bir dəfə verilən bir gözəllikdir, yəni varlıqdır. Biz onu çalışdığımız qədər qorumalıyıq və vinillərdən də qorxmayın və vinillərin qalma müddətini istəyirəm. Çünki insan vardır, o 5 ildən bir mən hardan bu pulu tapım gedim. Amma mən bilirəm ki 5 illik deyil, də uzun müddətdir. Bəli, uzun müddətdir. Vinirlər uzun müddət ağızda qalır. Hətta həqiqətən də yenə deyirəm, əgər vinirlər savadlı, professional bir həkim tərəfindən düzəlibsə, getdikcə daha da oturuşur, adapte olunur ağız boşluğuna və daha da gözəlləşir. Yəni bunu mən paylaşıram tez-tez səhifədə də, pasientlərim də görür. Yəni bu həqiqətən, bunu görməmiş inanmaq bəlkə mümkün deyil, bəlkə çətindir, amma vinirlər qaldıqca daha da adapte olunur. Çünki o qədər dərin bir prosedurdur, incə bir prosedurdur. Orada çox dərin nüanslar var Ruhi xanım. Biraz Olan protez düzəldirsiniz, ha? necə? Biri yazıb protez düzəldirsiniz. Bəli, düzəldir əlbəttə. Ha. Hmm. Bir de bilirsiniz mən ən çox da maraqlandıran nədir? Yəni mən o əməliyyatda olmamışam. İmplant eləyirsiniz de siz. Bizim bəli, bizim cərrahımızla bərabər eləyirik implant üstü prosedurları eləyirik. Mən ən çox sizdə vinirlərdə olmuşam. Yəni ona görə xalqımıza yalan danışmaq istəmədim. Çünki implant əməliyyatı da çox çətin bir məsuliyyətli bir prosesdir. Yəni hər kəsə etibar eləmək olmur. Mən düşünürəm ki, onda elə siz kimi həkimlərdən məsləhət eləmək lazımdır ki, implant edən həkimlər hansılar? Çünki həqiqətən də o sümüklə, çənə ilə falanla o işləmək çox ağırdır, çox çətindir. Həm özümdə implant var. Və çox belə deyəcəm ağrılı bir prosedurdu. Amma sonra insan üçün çox rahat olur. Bəli. İndiki müasir üsullarla hətta özünüz də bilirsiniz, yəni tam ağrısızdır. Nədir? Heç bir şey hiss eləmir. Nədir? Dişlərim nə? Ofhalanıb. Hə, biri yazıb ki, dişlərim ofxalanıb tökülür. Tökülməmək için ne etmək olar? Səbəb nədir? Aha. Çox yaxşı sualdır. El arasında dişlərim ovxalanıb tökülüb deyirlər. Bu ya insanın məsələn, COVID dövründə çox rastlaşırdıq. Ya hamiləlik devri, süt vermə devri, ya da çox böyük bir stressdir. Başqa amillər var, hormonal amillər, bu tiroidin qarmondan asılıdır. Yəni, mən belə bir məlumat verim sizə də, izləyicilərimizə də. Bizim bədənimizdən kalsi çatmayanda hər hansı bir hissədən ən çox sümükdədir, bir də dişin mina qatındadır. Amma maraqlısı budur ki, bizim çatışmayan kalsi bədənimiz və yaxud məsələn döl varsa, qadın hamilədirsə, ancaq mina qatından alır. Bu mina qatı kalsi və başqa mineralları itirdikdən sonra o bax belə sanki boş bir boş vəziyyətdə belə qalır və bir məsələn qaynar çay içsin, tutaq ki, o dondurma yesin, belə çatlayıb düşür. Yəni ovxalanıb tökülür deyəndə onu nəzərə tutulur. Çünki içində minerallar, bütün o strukturası dişin gedir. Mən dediyim yenə də bəzi xəstəliklər var, stres var, və yaxud hamiləlik var, süt vermə dövrü var. Bu hallarda insanın dişləri of, mütləq həkimə müraciət eləmək lazımdır. Çünki elə dişlər o qədər sürətlə xarab olur. Onun vaxtında mən həmişə pasientlərimə deyirəm ki, elə eləyin ki, öz dişlərinizi qoruyub saxlayasınız. Çünki vaxtında müraciət eləsə, hətta ovulub tökülən belə dişi, biz onu yəni bərpa edə bilirik. Yəni indi üsullar var, gözəl-gözəl yeni müasir üsullar var, biz onları bərpa edə bilirik. Ben mezim çok şad oldum. Teşekkür. Aslında biz bilirsiniz ki bir ameliyatımız var. Geleceği ora vinillerle bağlı. Ben istedim canlı olarak hem oradan çekiliş eləyək. İnsanlar istedim ki təbii olarak bu çekilişleri görsünler. Həqiqətən də siz möhtəşəm bir həkimsiz, möhtəşəm bir həkimsiz. Sizi həm insan olaraq çox sevirəm, həm həkim olaraq çox sevirəm. Bir orada yazmışdı ki, gözümdən qaçmır heç nə. Olmadım, tanımadığım
Özümü emin etmediğim hiçbir hekim hakkında danışmaram, buna emin olun. Ve əsl hekimleri mən düşünürəm ki, tanıtmaq lazımdır. Mən bəzi insanlar deyiləm, pul alım, yalanını reklam edeyim. Elə şey ola bilməz. Pul məbləğində öz imicimi, adımı, hörmətimi heç bir zaman itirmərəm, buna əmin olun. Çünki mənim o pula ehtiyacım yoxdur. Ama insanlara, gözel həkimlere, peşekarları benim tanıtmaya ihtiyacım var. Çünkü ben özüm həkimlerden, o necə deyilir, başım çok çekip, çok eziyet çekmişim. İster kadın həkim olsun, ister kosmetolog olsun, ister diş həkimi olsun, ister saç həkimi olsun, göz həkimi olsun. Yani anesteziologdan belə kəlmə-i şəhadətimi deyib gedən bir insan idim. Şükürlər olsun, dala qaytara bildilər. Bu da Azərbaycanda baş vermişdi. Ona görə mən düşünürəm ki, Azərbaycanda bizim gözəl həkimlər var. O həkimləri tanıtmaq lazımdır. Nəinki pul alıb, ümumiyyətlə həkim olmayan insanları tanıtmayın. İnsanlar loru dille deyicim, yazıqdılar. Onlar əzabla, əziyyətlə pul kazanırlar ve o həkimlərin qurbanı olurlar. Bir əməliyyatı 5 dəfə eləyirlər, bir əməliyyatı 3 dəfə eləyirlər, istər estetika olsun, istər həqiqətən canla bağlı olsun. Bunları eləməyin, çox xahiş edirəm, hamıdan xahiş edirəm, bunları eləməyin. Özünüz əminsizsə, özünüzü etibar edirsinizsə, o həkim məsləhət görün. Özünüzü etibar etmirsinizsə, öz doğmalarımızı etibar etmirsinizsə, bunu eləməyin. Bir neçə gün də əslində qabağıma bəzi məqsədlər qoymuşam, onları da eləyəcəm. Həqiqətən də bu mənim üçün çox vacibdir. Mən düşünürəm ki, yəni siz varsınızsa, başqa bir stomatoloq da varsa, onu da tanıtmaq lazımdır. Görürsünüz, deyirsiniz ki, implant, yaxşı bir cərrah var. Onu da tanıtmaq lazımdır. Çox istəyirəm ki, təmənnasız olaraq deyirəm, bilirsiniz ki, bizdə təmənna ikinci, üçüncü plandadır. Pul, maddiyat bizdə o qədər önəmli deyil. O çəkilişdə yenə də iştirak eləmək istəyirəm. Çünki dönə-dönə görmüşəm ki, implantdan əziyyət çəkən insanlar var. Anam belə əziyyət çəkibdi. Çünki bir diş həkiminə göndərmişdik. Bir neçə illər bundan önce yaxşı pul aldılar, ama çok berbat da kadının ağzını, ne bileyim, neçə illər belə deyim ki, yemek yiyə bilmədi. Onda artık o fobiya yaranmışdı ki, yo yo, mən implant eləsəm de yenə də bu belə olacaqdı. Yəni ona görə yaxşı həkimləri tanıtmaq lazımdır. Həm insanın əsəbi gedir, həm pulu gedir, həm canı gedir, həm vaxtı gedir. Bu olmaz ki, bu birden elə peşəkarın əlinə düşəsən, elə sənin həm vaxtını da, həm pulunu da, həm nə bilim, öz o əsəbini də öz içində saxlayasan, rahat olasan. Buna görə düşünürəm ki, gözəl insanları, gözəl həkimləri tanıtmaq lazımdır. Bax belə. Həkimin Həkimin səhifəsini işarələmişik. Öpürəm sizi. Allah'a emanet olun. Sağ olun əzizim. Biz buradan çıxış edirik və canlıya bir də qoşuluruq. Rəsmiyə hə, Yasemin için. onun üçün canlı yayım açırıq və canlıya qoşacağıq sizi. Öpürəm sizi. Hələlik. Sağ olun. Sağ olun. Saxlayırıq.